Bütün yüksekliklerden ucada dayanan bir zirve var, şehitlik zirvesi. Bu zirveye kalkmak herkese nasip olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, korku ne olduğunu bilmeyen, vətən ve halk yolunda canını feda etmekten çekinmeyen, cesaretli, liyaqətli insanlar yüksələ bilərlər bu zirveye. Bu yüksekliğe ucalan insanlar ölmürler, eksine ölümleriyle ebedilik kazanırlar. Belə şehitlerimizden biri de Allah verdiği Vüsal Tahiroğludur. Allahverdiyev Vüsal Tahiroğlu 16 avqust 1988-ci ildə Qubadlı rayonunda anadan olub. 31 avqust 1993-cü ildə hələ Vüsal 5 yaşında olarkən ailəsi məcburi köçkün kimi Sumqayıt şəhərində məskunlaşıblar. 1995-ci ildə Sumqayıt şəhər 23 saylı tam orta məktəbin 1-ci sinifinə qəbul olan Vüsal 2004-cü ildə həmin məktəbin 9-cu sinifini bitirib. Qubadlı rayon 2 saylı tam orta məktəbə gedib və 2006-cı ildə həmin məktəbin 11-ci sinifini bitirib Kooperasiya Universitetinin maliyyə və kredit fakültəsinə daxil olub. Vətənin sevgisi çox yüksəkdir. Hədsiz dərəcədə yüksəkdir. Türkiyədən kitablar gətirilibdi. 9 dənə. Oxuyurdu. Mən deyirəm ki, o vətən üçün doğulmuşdu. Vətən üçün də getdi. Bütün bu şəhidlər xiyabanını həmişə gedib ziyarət edirdi. O şəkillər də var, mübarizin qəbrini ziyarət edib, orada şəhid çəkdirirdi. Yılqar Mirziyevin qəbrini ziyarət edib, orada şəhid çəkdirirdi. Yəni, ürəyi vətənlə, torpaqla döyülümdə oludu. Könüllü gedib yazılıb Polat Həşmovdan sonra çağırmadılar bu səfərdə. Mən dedim ki, sən çağıranda gedərsən də, yəni. Dedi ki, 5 gün gec, 5 gün tez, onsuz da mən getməliyəm. Vüsal o qədər vətənpərvər uşaq idi, qeyrətli, qürurlu bir uşaq idi. O evdən çıxanda da anasına dedi, ana qürurlu ol, başı diş tut, oğlun döyüşə gedir. Təbii ki, hər bir əsgər orduya qoşulanda, döyüşə qoşulanda qalib əsgər kimi qayıtmaq arzusuyla gedir. Vüsal da qalib əsgər kimi döyüşə getdi. Mən, sən məndən fəxr elə, ana, oğlun döyüşə gedir, dedi. O qədər qürurundan, o qədər həvəsindən danışırdı ki, narahat olma, hər şey yaxşıdır. Hər şey yaxşıdır, siz özünüzə baxın, mənə narahat olmayın. O qalib əsgər kimi qayıtmaq arzusuyla getmişdi. Amma onun şəhidlik zirvəsinə qismət oldu. Şəhidlik zirvəsinə ucaldı. İndi də mən ondan həmişə fəxr eləmişəm, qürur duymuşam. Ona görə ki, Vüsalın 32 yaşı var, həmişə ailəyə baş ucalığı gətirib, sevinmişik. İndi də şəhidliyi ilə bizim baş ucalığı gətirdi, fəxr elədi. O əsgər yoldaşı ilə söhbət zamanı deyib ki, əgər mən şəhid olaramsa, mənim qəhrəmanlığım haqqında mən valideynlərimə məlumat verərsiniz. Orada da qəhrəmanlıq eləyib. Onun döyüşü ilə də, şəhidliyi ilə də fəxr edirik. Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, köçüb ürəklərində qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, köçüb ürəklərində qalan oldunuz.
2010-2011-ci illərdə hərbi xidmətə yollanan Vüsal Gəncə şəhərində yerləşən İnsali hərbi hissədə xidmət keçib. 2012-ci ildən 2015-ci illərə qədər banklardan birində istehlak krediti üzrə aparıcı mütəxəssis vəzifəsində çalışan şəhidimiz müdir vəzifəsinə kimi yüksəlib. Şəhidimiz Vüsal mənim qardaşım oğlu olmaqla bərabər, demək olar ki, onunla bizim aramızda əmi qardaş oğlu söhbəti yoxdur. Vüsalla biz dost idik. Demək olar ki, uşaqlığından mənim yanımda böyüyüb. Hər zaman, hər yerə balaca vaxtdan bir yerdə gedərdik, bir yerdə gələrdik. Bu mənim üçün, deyim, qardaş oğlu yox, bir dost idi. Bir balaca qardaş idi mənim üçün. Vüsal barəsində mən başqa heç nə yaddaşımı saxlamağı qardaşlıqdan, dostdan başqa qəbul edə bilmirəm. Biraz yəni qapalı idi, düzdür, evdə ailəsi, valideynlərinə qarşı çox sözlərini açıb deyəmirdim, amma bəzi şeylər olurdu, məndən paylaşırdı, bölüşürdü, deyirdi, misalsın, evlənmək, ailə qurmaq barəsində bir söz deyəndə deyirdi, hər şey yaxşı olacaq, hər şeyin zamanı var, hər şey yerini tapacaq, hələ zarafatsan da deyirdi ki, köylə bir oynayaq da orada, zarafatsan da qalib deyirdi ki, sizin oynamağınız üçün mən öz həyatımı başqa cür qurmalıyam. Yəni, bu formada belə münasibətlər olurdu, danışırdı, söhbət edirdi. Evlənmək parasını bir o qədər düşüncəsi yox idi. Yəni, bu günlərin biz belə düşündük ki, deməli, o bu işə hazır imiş deyənə, bu işi gözləyirmiş deyənə o evlənməkdən oyun qaçırdı. Yəni, şükür Allaha, evi də var idi, maşını da, işi də sadəcə olaraq vətən üçün döyünən ürəyi idi onda. Sevgi, dünya malı, kariyera, gələcək həyat hamısını vətən sevgisinə qurban verirdi onlara. Ancaq vətən, döyünən ürəyi vətən idi. Torpaq, qan, türkçülük formada verir. Mən üçün Qarabağ qarşısıyam. Vüsal belə, mən də millətçi türkçüyəm. Vüsal belə mənim üçün türkçü, millətçi bir olandı. Belə oxşarlığımız vardı, həqiqətimiz birdir. Vüsal mən də bir tərəfdən çox sevirəm. Mən bildim ki, mən vətən hamdan çox sevirəm. Onu Vüsal göstərdi ki, yox, o vətən üçün hamısından çox sevir. Ona görə də bu yolda öz canından keçdi Vüsal. Vüsal çox vətənpərvər bir olandı. Vüsalın demək olar ki, Vüsal xarakterli oğlanıdır. Deməli, Vüsalda elə bir xarakteri vardır ki, yəni tam kişiyə xas olan xüsusiyyətlər çoxdur. Vüsal hər kəsinə öz dərdin sərin bölüşüm, tam döyüldür. Hər şeyə gəlim, nəsə danışırım, nəsə söhbət edeyim. Vüsal ümumiyyətlə yaşından yuxarı bir oğlanıdır. Onu gördüyü işlər, yəni dünya malında mənim gözüm olsun, bu barədə söhbət edeyim. Ancaq bunun dərdi sərin türkçülük, millətçilik, turançılıq ideyası ilə də ancaq. Da bu başqa bir söhbət eləsin. Daha adicə bu musiqi qulaq asandan xüsusi musiqi zövqü vardı. Ancaq Şəmsdən Əli zamanının musiqilərinə, Azərinin o çırpınırdı Qaradəniz musiqisinə qulaq asardı. Adicə o qoluna cəmaat tatu vurdur, qartal, nə bilinə. Ancaq bunun qolunda qozqurt işarəsini vurdurmuşdu qoluna. Altında da o, Orxan Yenisey o əlifbası ilə türk altına yazılmış. Yəni, bu sırf türkçüydü. Bütün qanı ilə, canı ilə türkçüydü. Danışan da o danışardı, məsəl üçün, Atatürkdən danışardı, Möhsün Yazıçıoğlu ilə danışardı, Ərdoğan ilə danışardı. Yəni, belə-belə insanlardan danışardı. Ya oxşar, elə-belə yüngül şeylər danışmaz heç vaxt. Bunun xüsusi bir xarakteri vardı, xüsusi bir onun, belə, nədir, belə, özün, öz dünya baxışı vardı. Yəni bu elə belə oğlan böyüdü Vüsal. Thank you.
İyul ayının 14-də Tovuz hadisələrində milli qəhrəmanımız Polad Həşimov şəhid olandan sonra səfərbərlik və hərbi xidmətə çağırış üzrə Qubadlı rayon şöbəsinə müraciət edərək könüllü olaraq qeydiyyatdan keçmişdi. Vüsal haqqında danışmaq şərəfli olduğu qədər də çətindir. Yəni Vüsalı mən uşaqlıq yaşlarından tanıyıram. Biz eyni məktəbdə oxumuşuq. Vüsal məktəb illərindən sanki bir vətənpərvər, sanki bir necə deyim sizə, vətən eşqi ilə alışıb yanan biri idi. Vüsal öz yaşlarından kiçiklərə də, həm yaşlarına da, ondan yaşla böyük olanlara da hər addımında, hər cümləsində ancaq vətənlə bağlı danışırdı. Sanki qisas eşqi ilə alışırdı bu insan. Onun arzusu oydu ki, torpaqlarımızı biz azad etməliyik. Bir söhbət düşəndə, danışılanda ki, torpaqlarımızı sülh yolu ilə qaytaracaq, yəni biz o yerə qayıdacaq, hamımızda bir inan var idi ki, əlbəttə ki, qayıdacaq. Ancaq Vüsal deyirdi ki, yox, biz müharibə yolu ilə qaytaracaq torpaqlarımızı. Bu insan sanki qisas eşqi ilə yaşayırdı. Hər dəfə biz məktəbdən sonra, məktəb illərində də, ondan sonraki dövrlərdə də öz məktəbimizin həyətində stadionda gedirdi, məşq edirdi. Vüsal deyirdi ki, biz necə olacaq ki, biz bu qisası almadan necə yaşaya bilərik axı? Hər dəfə, yəni bu insanın fikri, amalı, zikri o idi ki, biz öz torpaqlarımızı qaytarmalıyıq, bunu da müharibə yolu ilə. Nifrətə çevrindi baxışlarınız, qanlı səkilərdən axışlarınız, güllərə qərq olmuş başdaşlarınız, namusun qeyrəti daşır şəhidlər. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçü büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehirler? Dünyanı heyrete... Gözümde aynı 31'i gitti. 30'unda geldi, dedi ki, geçmiştim vankomata, beni aparmırlar, falan eləmirlər. Ben dedim ki, indi yəqin məsləhət deyil aparmırlar da. Sonra gedib təkrar bir də müraciət eləmişdi, ayın birindən səhər-səhər yola düşdü, getdi. Yox, o harada olduğunu demirdi heç vaxtı. Əvvəl Ağcabədə olanda bilirdi ki, orada da danışırdı. Ancaq sonra Cəbrəli istiqamətində, Hadrutda, Füzulidə, Xocavənd istiqamətində şəhid olubdu. Demək, sentyabrın 30-u, düz gedəndən bir ay sonra. Həmin gün səhər-səhərdə 9-a bir 25 dəqiqə qalmış adısa zəng eləmişdi, danışdı. Dedi, hər şey yaxşıdır, özünüzdən müğayət olun, canınıza baxın, heç bir problem yoxdur. Elə həmin gündə hadisə 11-12 radələrində şəhid olub Xocavənd tərəfdə. Axşamda gəldi. Mənim də arzularım çox idi. Atası ona hər cür şərait yaratmışdı. Hər cür şərait yaratmışdı atası ona. Evi, maşını, hər bir şəraiti var idi. Mən də onun toyunu gözləyirdim, o arzularını. Mən də analar kimi mən də istəyirdim ki, övladımı toyunu görüm. Mən deyərdim, bəlkə də Vüsal öz arzusuna çatdı. Ancaq mənim də ana kimi arzularım vardı. Mən arzularımı çata bilmədim. Çünki o vətənpərvər uşağıdır. Həmişə tarixi şəxsiyyətlərlə maraqlanırdı. Vətənpərvər mahnılara qulaq asırdı. Şəmistan Əzəmanının vətənpərvər mahnılarına qulaq asırdı. Azərin xanımın çırpınırdı Qara Dəniz. Ən çox qulaq asdığı mahnılar onlar idi. Yaman o ürəklərində qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər?
dünyanı heyrete salan oldunuz. Azarlık odunda yanan sonunuz efendim 28 oktyabrda biz Füzuli'de görüştük. Yani ben Vadlı'ya gidiyordum. O da orada yani böyle şey etmedi. Orada görüştük. Yani bana dedi ki ben de çok istiyordum çünkü Vadlı'ya gidiyordum. Yani Vadlı uğrunda dövüşlerde de iştirak etmeyi istiyordum. Dedim kismet değil, torpağın hamısı bizimdi. Orada, burada, fark yoktu. İnşallah Qələbəylə Vadlı'ya gidelim. Yani her gündə demək olar ki iki dəfə danışırdı. Çünkü o dövüşə girəndə, zamanda onlar telefonları söndürürdü, böyükdən çıxandan sonra ilk əlaqə saxlayırdı məndən. Dedi, axırıncı söhbətimizdə 30 iyunda. Bu tezdən saat 9-a qalmış, telefonla danışdıq, söhbət elədik, yerini soruşdum. Dedi ki, elə bir yeri almışıq ki, yəni buradan Xocavənd tam ayağımızın altındadır. Ancaq çox ağır döyüş oldu, yəni bu döyüş geçsin, bir də gəlməsin. İnşallah Xocavəndi alalım. Axşam saat 6-ya işləmiş. Qubadlıda olandı, atası mənə zəng elədi ki, Vüsal şəhid olub. Füzuli'də diagnostika mərkəzindədir. Oradan gəldim mən. Vüsal götürdüm, gəldim. Ali təhsilli oğlanıdır. Sonra bankda işlədi. Sonra nə deyim? Özət şirkətin hansına birində işləyir. Yəni işləyəni də özət keçək iş yerində özünü dəyişirdi. Özünə dost tanış tapan, çox belə dostları çox olan bir adamıdır. Çox ünsiyyətçi bir oğlan, çox münasibətli. Yəni Vüsal, heç nə, dünya Vüsalın hər cür şəraiti var. Vüsalın hazır qurulu, iç otaqlı evi, tam təmirli. Özünün BMW maşını, bax bu ev eşyə hamısı ona məxsusdur, evdə bir dənə oğlanıdır. Yəni heç vaxt dünya malında gözü olmayan bir insandır Vüsal. Üstal cəmaat danışardı, nə bilim, filan kəs filan işi gördü, filan kəs belə. Heç bax, heç bax, o pul, mal, onun gözündə heç nə vaxt olmuyordu. O, Şeyh Şamil'in gözəl bir sözü var, deyir, sonun düşənən qəhrəman ola bilməz. Üstal həqiqətən də sonun düşün, onun ancaq düşüncəsi türkçülük, turancılıq. Yəni, bu xüsusi bir Frans evcisi ilə yarışanmış bir adamdır. Ancaq oxuduğu bu kitabdan belə, vaxtı üçün onlardan belə. Yəni, hamısı ancaq Fransızlar. Sentyabr ayının 27-sində əks hücumla başlayan vətən müharibəsində oktyabr ayının 1-də könüllü olaraq yollanıb. Cəbrali istiqamətində Həmlət bölüyünün tərkibində döyüşlər olub və 4 günlük mühasirədə qaldıqları vaxt böyük şücaət göstərərək yaralı və şəhidlərimizi döyüş mövqeylərindən çıxarmağa müvəffəq olub. Şəhid olma xəbərini hərbi komissarlıqdan dostumuzdan eləmişdilər. Yəni, o gəldi mənə dedi. Saat 6-ın yarısı axşamıdır. Sonra da biz buradan getdik. Saat ya həmin vaxtda qardaşım Qubadlıdaydı. Mən ona zəng elədim. O gəlmişdi, orada mənlə qabaq çatmışdı Füzulini. Orada hansısa kəndində vaxtdan götürmüşdü. Orada məhzdə zırdı, yıldız durmuşdu. Və mən zəng elədi ki, sən gəl qıra çatabilməyəsən, gec olacaq. Onu gördü, saatdə gözlədik, qabaqlaşdı o düzgün. Bir ay elə həqiqətən də ağır döyüşlərdə də olub. Yəni, indi o yaralı əsgərlərimiz bizi axtarırlar, tapırlar, bizə gəlib görüşürük, yəni bununla bir yerdə olanlar. Əziyyətləri olub, komandir yaralanıbdır, onu oradan çıxardıbdı. Yəni, komandir deyib ki, mənə qoy get. Yəni, o da deyib ki, yox, ya bir yerdə şəhid olmalıyıq, ya sizi çıxardacağım. Yəni, çıxardım onu oradan. Yəni, olub sizayətləri var orada, əziyyətlə çəkib. Əlbəttə ki, vətən uğrunda gedibdir. Onun üçün də hazır insan ki, onun paylaşdığı səhifələrdə paylaşdığı niyə geçsizdə baxıb görəsiniz. Şəhid olmaqla bağlı dediyi sözlər var ki, ən şərəfli, ən dadlı vətən uğrunda şəhid olmaq. Bunu öz Facebook-umda iyun ayından hələ onları qoymuşum şora. Şərəfli ölümdür, düzdür, vətənlə, torpaqla bağlıdır. Ancaq valideyn üçün o yükü çəkmək çox çətin, çox ağırdır.
Heçlə təsəllü odur ki, heç olmasa birlik torpaqlarımız işğaldan azad olundu. Qanlar yerdə qalmadı. Təsəllimiz odur. Sağ olsun, prezident sağ olsun. Vətən sağ olsun. Şəhidlərə qiymət verirlər. Yüksək səviyyədə. Hava nedirdi? Gel boyuna kurban, ay vətən ol. Göyçən Zəngəzur nərdə gedibdi? Gel boyuna kurban, ay vətən ol. Göyçən Zəngəzur nərdə gedibdi? Gel boyuna kurban. Ay vətən ol. Şuşa yaylağını siz tırmalar. Xeyr, o hər o yola salanda dedim də mənim alnımdan öpdü. Ana qüruru, başı dik tut, heç vaxt ağlama dedi. Elə bir ki, o qürurdan mənə də gəldi. O baş ucalığı mənə də gəldi. Mən də qüruru oldum. Heç mən də ağlamadım. Onu hansı ana deyər, ancaq mən ona dedim ki, bala, bu seçim öz seçimindir. Elə bir Allah mənə o sözü dedizdi, heç mən də ağlamadım. Palqondan bayraq asmışdı, palqondan baxırdım, dedi, ana, bax, başınızda bayraq var. Bayraq qürur deməkdir, möhkəmlik deməkdir, möhkəm ol. Yola salanda da orada avtobusa minəndə, orada da yenə dedi, bax, ağlama, ağlasa məndən incimə. Evet, ağlaya beləmsin. Ağlasa mən necə olar? Hər dəfə də belə çox yaxşı, hər gündə mənə zəng eləyir, danışır, yaxşı əhval-ruhiyyəylə narahat olma. Həmin gündə atası ilə səhər-səhər danışmışdı. Ola bilsin ki, qabağa gedirik, döyüşə gedirik. Bir dənə onda demişdi. Məndən narahat olmayın. Heç mən də başqa analar kimi, mən də fəxr edirdim ki, oğlum döyüşdədir. Çünki baxırdım, elə bir ki, o vətənpərvər hissi hamımızda yaranmışdı, sevinirdi hansı torpaqlar alınıb. İnşallah, dedi ana, Qubatda da görüşərik. Mən də fəxr edirdim oğluma, qürur duyurdum. Çünki o uşağın gözündə qorxu, nə olan şey yox idi. O heç nədən qorxmurdu. O dosta, qardaşa görə canına keçən bir oğlan idi. Mən, onu tanıyanlar da bəlkə eşitmişsiniz, bəlkə nəsə deyib. O dost yoluna canından qurban keçən oğuldu. İndi də vətən yolunda canından keçdi. Füzuli rayonu Seyid Əhmədli istiqamətində və Xocavənd rayonu uğrunda döyüşlərdə iştirak edib. Döyüş yoldaşları Vüsalın onları döyüşə necə ruhlandırması barədə qürurla danışıb. Deyirlər ki, Vüsal hər zaman deyirdi, bir işin sonu şəhidlikdirsə, o işdən niyə qorxmalıyıb ki? Gözləri doldu, toqqana meşəsi saçıyordu. Gəl boyuna qurban, ay vətən oldu. Şuşa yaylağını çizdim Şəhidlərimiz sanki bir seçilmişlərdir. Şəhidlərimizin hamısına Allah rəhmət eləsin. Baxırsan ki, hamısının üzündən nur tökülürdü. Vüsal da bu seçilmişlərdən idi. Yəni, Vüsal haqqında yenə deyirəm, danışmaq çətindir. Vüsal kiçik yaşlarından idmanla məşğul olduqca da və digər oxuduğu məktəbdə də, universitetdə də savadı ilə bağlı hər dəfə deyirdi ki, biz bütün addımlarımızdan bu amalı yerinə yetirməliyik, qisasımızı almalıyıq. Yəni o Xocalı faciəsini hər dəfə dilinə gətirirdi, canlandırırdı, deyirdi ki,
biz o qisası almasaq, biz yaşaya bilmərik. Yəni bu böyük vətən müharibəsi başladığı dövrdən sanki Vüsal necə deyim, sevinirdi. Vüsalı biz yola salanda da cəhbə bölgəsinə sanki necə deyim, həvəslə gedirdi. O bir çəkiliş də var, yəqin ki görmüsünüz o çəkilişi də. Tələsirdi ki, bu geçsin, çatsın, vətən uğrunda öz xidmətini etsin, qisasını alsın. Yəni, belə bir oğlu idi. Allah Vüsala rəhmət eləsin. Şəhidlərimizin yeri əlbəttə ki, cənnətdir. Biz Vüsalla fəxr edirik, qürur duyuruq. Daim bizim qəlbimizdə yaşayacaqdır. Vüsalın da vətənpərvər olmasının, deyirlər ki, vətənpərvərlik ailədən, gendən gəlir. Vüsalın atası da 1-ci Qarabağ müharibəsində iştirak edibdir, əmsi də hərbiçi olubdur. Yəni bunların hamısı da üst-üstə gəldikcə bu insanın daha da vətənpərvər yetişməsində rol oynamışdı. Allah rəhmət eləsin bütün şəhidlərimizə, Allah qazilərimizə tezliklə şəfa versin. Azərbaycanımızın, vətənimizin bütövlüyü uğrunda bundan sonra da gənclərimiz, cavanlarımız canla başla xidmət etməyə hazır olacaqlar və hazırdılar. Hər gün ağlayıram, fəryad edirəm, balı heç olmasa bir dəfə yuxuma gir. Girmir, bir dəfə də olsun. Hər gün deyirəm, balı yuxuma gir, bir söhbət eləyək, səninlə bir dərdləş. Olmuyor, bir dəfə də olsun olmuyor. Hər gün dua edirəm ki, bir dəfə yuxulmayacaq balıq. Mən istəyərdim, mənim evladım qalibiyyəti görsün. Ancaq ona qismət olmadı. Yenə də vətən sağ olsun, prezidentimiz sağ olsun. Yenə o torpaqlarımız işğaldan azad oldu, biz hamımız ona sevinirik. Vətən sağ olsun. Vüsalın son döyüşü 30 oktyabr Xocavənd istiqamətində olub. Üzbəüz döyüşdə güllə yarası ilə şəhidlik zirvəsinə ucalıb və Sumqay şəhər şəhidlər xiyabanında torpağa tapşırılıb. Bu günlərim yəni Vüsal barəsində o dostlarından, yoldaşlarından görüşüb aldığım məlumatlar budur ki, yəni Vüsal hər zaman ön xəttə getməyi, öndə olmağı xoşlayıb. Hər zaman da o həmlə bölümündən irəlidə olub, hücumda olub. Uşaqları da bizə danışanda deyir ki, bizi həmişə deyir, Vüsal ruhlandırır. Ki, bir şeyin əgər sonluğu şəhidlikdirsə, orada nədən qorxursunuz? Və bu cür qürurlu sözləri onlardan eşidəndə, sonra Vüsalın Facebookda paylaşımı var ki, bir neçə dənə Instagram, Facebook paylaşımları var ki, Qarabağ Türkün ürəyidir, Qarabağsız Türk yoxdur. Və yaxud da ki, vətən uğrunda şəhid olmaq qədər dadlı ölüm var. Bu kimi şeyləri də eşidib, sonra döyüş yoldaşlarına o kimi şeyləri eşidəndə mən çox fəxr edirəm, qürur duyuram. Ümumiyyətlə, bütün şəhidlərimizlə, bütün qazilərimizlə, bütün döyüşdə olanlarımızlə fəxr edib, qürur duyuruq. Bu günlərim mən özümdə çox qürur hissi kəsirəm ki, Vüsal kimi və Vüsalla bərabər bir döyüşçülərlə bir zamanda, bir dövrdə yaşamışıq. Vüsalın əmsi olduğum üçün, Vüsalın dostu, qardaşı bu formada olduğum üçün mən fəxr edirəm. Və bu gün də fəxr edirəm ki, Azərbaycanın belə oğulları var. Və bu cür oğullarla heç vaxt Azərbaycanın qarşısında dayana biləcək bir güc, bir qüvvə ola bilməz və tapılmayacaq. Bu günlərim, bu ordumuzla, bu cür igidlərimizlə demək olar ki, Azərbaycan ordusu dünya ordusunda ilk 50-liyə düşdü. Bunun özü də bizim üçün o igidlərin, oğulların sayəsindədir. Yenə də Vüsalla fəxr edirəm, Vüsalla bərabər onun şəhid olan bütün şəhidlərimizdən fəxr edib qürur duyuruq. Nə yaxşı ki, biz Azərbaycandayıq və onlarla bir dövrdə yaşamışıq. Yəni Vüsalda ancaq vətən sevgisi, ancaq da başqa mənim heç bir görmədim. Yəni, hər cəhətdən ancaq vətən. Həmşə deyirə bir nə oldu, biz topağımız alandı. Nə vaxta qədər bu, adı üstümüzdə daşıyacaq. Də gedər, desə orayını görən çıxanda olan vəsələ 3 yaş, 4 yaş olardı, olmazdı. Amma elə həmişə Qubatda əsrətini yaşayırdı, həmişə Qubatdan danışırdı. Qubatdan Frankəsi gördü, Frankəs belədir. Yəni, ancaq vətən sevgisi uşaqdır. Mən başqa bunda heç də görmədim ki, yəni, nə haqqında danışaq.
ne bilmem özüm ticaretle məşğulum. Bir də gəl kəmədə. Dayı, nətər olardı ticaretle, neyniyək, nətəli. Amma ancaq tanışıqı keçmişik. O türklərdən, Atilla'dan, üstlər ancaq danışıqları bax budur. Başqa mən onu da heç bir görmüşüm. 88-ci ildən bəri bu Qarabağ müharibəsi gedir. 32 ildə biz görə bilmədiyimiz ki, bu qəhrəmanlar 44 gün ərzində gördülər. Yəni bu döyüşdə kim iştirak edirsə, onun sözsüz söhbəsi bunların hamısı qəhrəmandır. Yəni qazimiz, şəhidimiz, generalımızdan, gecədirimizdən üzvələ hamı qəhrəmandır. Yəni bizim 30 il üstümüzdə olan bu adı, bu biyabırçı bir şeyləri üstümüzdən götürdülər. Mən bu şeylərin baş qarşısında baş əyirəm. Vətən fəxr eləməlisi belə bir oğlanlar geçir. Bugün torpaqlarımızı azad elədilər. Vətənimiz sağ olsun, yurdumuz sağ olsun. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Allahverdiyev Vüsal Tahiroğlu ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzuli rayonunun azad olunmasına görə medalları ilə təltif olunub. Allah rəhmət eləsin. Gəl boyuna qurban, ay vətən Gecəli gündüzü intizardayam. Məskənim Qarabağ yaman qardayam. Gəl boyuna qurban, ay vətən ol. Məskənim Qarabağ yaman qardayam. Gəl boyuna qurban, ay vətən ol. Şuşaya